Vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Biləcəridə 202 marşrutun son dayanacağından 300-350 metr məsafədə. Greenville-in arxası, arxa hissəsi, Greenville şəhərciyinin arxa hissəsi. 3 otaqlı bir həyət evimiz satışa çıxıb. Hörmətli izləyicilər, Allah ev olmayanlara gözəl evlər qismət eləsin. Sona qədər izləyin ki, ev haqqında sizə məlumatlarımı verim. Evin qiymətini videonun son dəqiqələrində sizə təqdim eləyəcəm. Hörmətli izləyicilər, bax nəzərinizə çatdırıram, yenə qeyd edirəm. Ev 202, 92, 170 marşrutlarına hardasa 300-350 metr məsafədə yerləşir. 202-nin son dayanacağıdır. Greenville-in şəhərciyinə yaxındır. Bunu da nəzərinizə çatdırım, hörmətli izləyicilər. Gördüyünüz kimi həyət yanı sahəsi bir maşınlıq həyəti var. Üstün ev sahibi çardaqla bağlayıb. Ev əşyalı satılır, qoşadaşdan inşa olunub. Evin gördüyünüz kimi və həyətin bir də çəkirəm, rahat bir maşın daxil olur. Həyətinə bir dənə yağış, nəsə bir həyətə heç nə baxmır. Gördüyünüz kimi pəncərə baxmır. Buradan daxil oluruq evin içinə. Ev dəhliz sistemindədir. Bax gördüyünüz kimi bütün otaqlar dəhlizə açılır. Girən kimi üzbəüz bura mətbəx hissəsidir. Mətbəxi gördüyünüz kimi hardasa 2 metrin 4,50 zada olar. Mətbəxi xudmani bir mətbəxi var. Gənc ailə uyğun bir evdir. Burada bir qonaq otağıdır. Gördüyünüz kimi qonaq otağı da hardasa bir 20-22 kvadrat olar. Nəzərinizə çatdırım, ev əşyalı satılır. Bir dənə elektronikləri qiyməti danışıqdan asılıdır. Evin qiymətini sonda sizə deyəcəm. Sənədlər qeydiyyat propiska olacaq. Qeydiyyata da köməklik göstərəcəyik. Sağda bir demək bir yataq otağıdır. Gördüyünüz kimi yataq otağında da taxt mebel, təzə mebellərdir. Yəni çox istifadə olunmayıb, sağlam vəziyyətdədir. Bunu da nəzərinizə çatdırım ki, hörmətli izləyicilər. Evin yəni təmirinə yüngülvari kosmetikə ehtiyac ola bilər. Köhnə təmirli, yaşayışlı evdir. Gördüyünüz kimi bu hissəsində bir dənə də bir otaqdır, yataq otağıdır, mebel də buradadır. Evdə nə varsa demək olar, əşyalar aid qalacaq. Burada sanuzel hissəsidir. Sanuzel də gördüyünüz kimi normal vəziyyətdədir, işlək vəziyyətdədir. Nə varsa ev haqqında təqdimatı sizə çəkdim, göstərdim. Kimlərsə evini satmaq istəyirsə 055 389 38 08 nömrəsi ilə əlaqə saxlayın. Evlərin satılmağına köməklik göstərə bilərik. YouTube'da, Instagram'da, TikTok'da Seç Al Əmlak səhifəsinə daxil olursunuz. Orada istədiyiniz qiymətə evləri izləyə bilərsiniz. Evlər hamısı kodlaşdırılıb. Kodları götürmək yaddan çıxmasın. Zəng vuran zaman, hörmətli izləyicilər, zınqırov adlı bildirim işarəsini də aktiv eləməyi unutmayın. Hörmətli izləyicilər, evin qiyməti də 82 min start qiymətdir. Əşyalı satılır. Real alıcı olsa endirim olmağına olacaq. Birbaşa sahibi ilə görüşəcəksiniz. Son sözü, hörmətli izləyicilər, ev sahibi deyəcək. Elektroniklərdə yerində söhbət eləmək lazımdır. Yeri yaxşı yerdir, su vurmayan yerdir, quru yerdir. 202 son dayanacağıdır. Greenville-in arxa hissəsi düşür. 92-170 marşrutlarda yaxınlığından keçir. Sona qədər izlədiyiniz üçün də təşəkkür edirik.